Terane Qumraldan şok iddia. Mənim yerimə kim olsaydı, bəlkə də başına hava gəlmişdi. O qədər baltaladılar, o qədər daş atdılar mənə. İnanın ki, mənə onlar elə bil ki, daha da büyük bir güc verdiler yaşamak için. Cütlük bugünə dək susub danışmadıqlarını Show ATV'nin efrində dilə gətirəcək. Mən söz deyəndə sözüm olay olaraq belə qarmaqarışıqlıq olur, pis anlaşılır. İllərin sınağından çıxan cütlükdən şok iddia. Düşmən əli uzandı evimizə. Ailəmizi dağıtmaq istədilər. Terane və Musa cütlüyü onları ayırmaq istəyən şəxslərə üzünü tutub son xəbərdarlığını edəcək. Öyrənə kimdə bir yerdə olacaq. Kimdi Terane Qumral? Çoxunun güclü qadın kimi tanıdığı sənətçi mi? Yoxsa fədakar ana mı? Ya sevib seçdiyi ömür gün yoldaşının uğrunda min bir əziyyətə qatlaşan qadın mı? O heç vaxt dərindən tanıtmadı özünü. Sirli qalmağı seçdi. Özü barədə nə eşitdisə, sadəcə kök sötürüb keçdi. Söz söhbət dedikodudan təngə gəlsə də, çox vaxt istehza dolu gözlərini süzdürüb, bir kəlmə belə danışmadı. Sustuqca sustu. Ürəyində tufan qopdu. Osa sakit dəniz kimi göstərdi. Çünki özünü tanıyandan həyat onunla ədalətli davranmadı. Bəlkə də bu böyük səbir ona yaşadıqlarından sonra aşılandı. 5 yaşında adətən analar balasının əlindən tutub hərf yazmağı öyrədər, böyük həyəcan və sevinclə orta məktəbə hazırlayar. Teraneyə isə bu səadət qismət olmadı. Anası sağalmaz xəstəliyə düçar olub 5 yaşlı Teraneni tək qoyub getdi. Bu itkidən sarsılan Xeyrulla kişi 5 övladı tək başına böyütdü. Qabarlı əlləri ilə saçlarını hördü. Min bir nazını çəkdi qızlarının. Terane Qumralın həyatı sanki bir romandı. Hər səhifəsindən qəm yağan bu kitabı vərəylədikcə, onun nə əzablar yaşadığının şahidi olursan. Gənclik illərində onun ürəyinə xəncər kimi sancılan dəhşətli xəbər bütün sevincini alır əlindən. Bacı evin tək oğlu, canı qədər sevdiyi qardaşını itirir. Milli ordumuzun ilk şəhidlərindən olan Firdovsi Məmmədov canını vətən yolunda fəda edir. Ana, sonra da qardaş itkisi. Beləcə, gözyaşı onun ömür boyu ən yaxın yol yoldaşına çevrilir. Ona növbəti zərbə doğulduğu Zəngilan torpağının işğalı olur. Düşmən atasının tikdiyi evə və orada yaşanan bütün uşaqlıq xatirələrinə od vurub yandırır. Oğul, torpaq itkisi yaşayan atanın ürəyi dözmür dərdə və o bu dünyayla vidalaşır. Elə o gündən Terane Qumral üçün həyatın mənası itir. Qəlbi elə küsür ki, onu daha heç nə ilə sevindirmək mümkün olmur. Kədərin əlindən tutub, məşəqqətli ömür yolunda addımlayan sənətçinin ən böyük təsəllisi balalarıdır. Ana əlindən gələni edir ki, övladları onun üzləşdiyi çətinlikləri yaşamasın. Çılğın təbiyyətə malik Musa Musayev və özünü güclü qadın hesab edən Terane Qumral. İllərin sınağından çıxan bu cütlük hər yaşanan qalmaqallı hadisədən sonra daha sıx birləşdilər. Bir-birinin əlini buraxmayan tərəflər istər həyatda, istərsə də səhnədə daim alovlu çıxışlar edib, uzun illər şov biznesimizin gündəmini zəbt etdi. Onlar haqqında xəbərlər səngimək bilmədi. Mətbuata daim açıqlamalar verməyə məcbur qalan tərəflər susmayıb, onların ünvanına tuşlanan ittihamlara cavab verdilər. Haqqında yayılanların böhtan, iftira olduğunu vurğulayıb, qaranlıq məqamlara aydınlıq gətirməkdən yorulmadılar. İllərin ayrılmaz cütlüyü dəmir dəbilqə geyinərək sənət düşmənlərinin həmlələrinin qarşısını almaq üçün sinələrini sipər etdilər. 27 ildir Musa Musayevlə birgə ömür sürən sənətçini bu həyatda yaşadan, güc verən yeganə qüvvə məhz ailəsidir. Onun ən ümdə məqsədi balalarına xoş, firavan həyat bəxş etməkdir. Qumral, Fidan və Sevgim adlı 3 qız sahibi olan ananın ən böyük sevinci də onlarla bağlıdır. Qızlarını gəlin köçürüb ev eşi etdiyi an ananın arzularının çin olduğu gün.
İndi o üç nəvə sahibidir. Sənətçiyə mənəvi qüvvə aşılayan da məhz övladları və həyat yoldaşının ona olan sonsuz sevgisidir. Bu sevgidən daim ruh alıb, heç də asan olmayan sənət yolunda addımlayan Təranə Qumral sevə-sevə yaşayır, oxuyur və mübarizə aparır. Musa Musayev və Təranə Qumral cütlüyü evin son beşiyi Sevgim adlı qızlarına olan məhəbbətlərini məhz mahnının dili ilə bəyan edib lentə yazdırdılar. Təranə Qumraldan şok iddia. Mənim yerimə kim olsaydı, bəlkə də başına hava gəlmişdi. O qədər baltaladılar, o qədər daş atdılar mənə. İnanın ki, mənə onlar elə bil ki, daha da böyük bir güc verdilər yaşamaq üçün. Cütlük bugünə də susub danışmadıqlarını də dilə gətirəcək. Mən söz deyəndə sözüm olay olaraq, belə qarmaqarışıqlıq olur, biz anlaşırıq. İllərdir hər yerdə qoşa görünən Musa Musayev və Təranə Qumral bir gəliyi ən çox qınağa tuş gələn tərəf oldu. Özləri barədə bol-bol söz söhbət eşidən cütlük açıqlama verməyə məcbur oldu. Son bu 5 ildə bilirsiniz ki, bizim başımıza biraz olmazın hadisələrini gətirdilər, düşmən əli uzandı evimizə. Ailəmizi dağıtmaq istədilər. Cütlük onların arasına nifaq toxumu səpən kəslərə səsləndi. Dünya yığıla məni təsir altına sala bilməz. O desin, Musa buradan getdi, o desin, buradan gəldi, nə oldu, nə oldu. Mən bu şeylər üçün, mən üçün belə maraqsız bir şeylərdir. Tez belə təsir altına düşür, fitvaya gedir. Ona görə də indi uca eləmir, yox, uca da gəlib özünə. O bir məsələmiz var, deyir, dəvə vurub dizimə, indi gəlmişəm özümə. Ayıbdır da, mən bu yaşda durub nikah kağızı göstərsəm, bizə gülərlər. Axı o təzə ailə qurmuş insanlar üçündür, gənclər üçündür nikah göstərmək. Mən də göstərərəm, yəni bir belə bir problem yoxdur. Burada peçat var, bizə o bu kağız var, o boş şeylərdir. Bəzi ağzı göyçək insanlar deyirlər ki, göktərin xanlamışam, bir yerdə yaşamırlar. Biz bir yerdə də yaşayırıq, bir yerdə də yaşayacaq, bir yerdə ölənə kimi də bir yerdə olacaq. Güya ki, onlar fikirləşirlər ki, bir yer sənətdə güya bir yerdə, ailədə yox. Sənətdə də bir yerdir, ailədə də bir yerdir, balalarının, nəvələrinin həmişə nə qədər ki varıq canımıza can, həmişə bir yerdə olacaq. Sadəcə olaraq baxın insanlar sənəcə çalışırlar. Qoy desinlər də. Biz gözəl ata, gözəl anayıq, yəni evlatlarımız üçün. Qudalarımız var, gözəl qudalarımız var. Biz bir-birimizin əlini heç bıraxmadıq. Bax, burada çünki ürəkdə yerimiz var. Onun mənim ürəyində, mən onun ürəyində yerimiz var. Əllərimizi də heç zaman bıraxmadıq, qoymadıq bir-birimizi yıxılmağa. Çox sağ olun. Yəni, bilirsən ki, Musa biraz dəli doludur. Birdən görsən jurnalistini. Təran xanım, yadınızdadır, o vaxtda siz dalaşmışdınız. Deyirəm, o vaxt yox, biz hər gün dalaşırıq, hər gün bir də dalaşmışıq, amma görsən, yenə gülür. Bir-birini, məsələn, didmirsənsə, deməli, sevgi tükənir. Sənətçilər var dövlətlərini də nümayiş etməkdən çəkinmədilər. Bizim Sovet devrindən evimiz var. Yəni ki, biz Nərmanovda yaşamışıq. İndi bu düzdür, yeni tikilən evlərdəndir. Amma düz buradan biraz aşağı düşürsən, bizim köhnə binamız. Sonra bu evimizi aldıq. Bu da 4 otaqdır. Hamının nəyi var, özünə qismət olsun. Biz çox yaxşı yaşamışıq. Mən deyim ki, yəni pulları qoymuşam üstü-üstü ki, bu qalsın, mülk alım, var alım, yox. Biz qəşək gəzmişik, qəşək yiyib içmişik, əlimizə düşəni özümüzə o belə körlük verməmişik, dədə-babamızın dilində desək, özümüzə körlük verməmişik, çox yaxşı yaşamışıq. Mən həmişə sözün düzün demişəm, məndə maska yoxdur. Ən böyük özümüz varıq, biz özümüz. Tərəflər özlərini qorumağın yolunu sən demə asanlıqla tapıblar. Qoydu deyirəm ki, ay başım ağrıdır da nəsə, indi yorğunçuluq sağlar, o yaxşı yaxmıram. Tez ayaqqabısını çıxardır, toyun içində fırladır başıma ki, oy. Bir kadın
ayakta kalıyor ya dimdik. Umudunu kaybetmiyor ya. Bak vallahi o kadın çekicidir, güzeldir. Onun güzelliği oradan gelir. Çünkü fizik dediğin şey elbet bir gün deforme olur. Ama karakter bakidir. Karakter kalıcıdır. Hazırlaşıram, ancak gitmemişten önce həmişə çıxarkən maşınımda belə olan aksesuarım və mənim vazgeçilməz ətrim Dream parfümün parfümləri olmalıdır. Vurduqdan sonra artık özümü hazır hiss edirəm və sonra yolçu yolunda gərək.